Mən Cabbarov Samir Fuadoğlu 1996-cı il 7 mart tarixindən anadan olmuşam. 2013-cü ildə Azərbaycan Tibb Universitetinin Hərbi Tibb Fakültəsinə qəbul olmuşam. 2019-cu ildə bu fakültəni bitirib, leytenant hərbi rütbəsi ilə Gədəbəyə, Ensali hərbi hissəyə hərbi xidmətə yollamışam. 2020-ci ildə müharibədə Gədəbəydə hərbi xidmətdə idim. 2022-ci il sentyabr döyüşlərində, antiterror əməliyyatında Daşkəsən istiqamətində hərbi xidmətdə olmuşam. 2023-cü il mart ayında səhhətimlə bağlı olaraq but çanaq oynağına sağ tərəfli total endoprotezləşməsi əməliyyatı icra olundu. Bundan sonra hərbi xidmətdən təxris olundum. Səhhətimlə əlaqədar olaraq hal-hazırda 3-cü qrup əlilliyim var və əlilliyimin olması mənə həyatda işlərimdə mane deyil. Hal-hazırda Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin tibbi qiymətləndirmə şöbəsində aparıcı mütəxəssis vəzifəsində işləyirəm. Əlilliyim mənim sosial və iş həyatımda mənim üçün heç bir problem yaratmır. Sadəcə özümü təkmilləşdirmək lazım idi. O psixoloji vəziyyətdən çıxmaq lazım idi və mən bunu bacardım. Digər əlilliyi olan vətəndaşlara və yoldaşlara, ətrafında olan insanlara bildirmək istəyirəm ki, əlillik məhdudiyyət deyil. Əlilliyi olan hər bir kəs öz işində uğur qazana bilər. Bunun üçün sadəcə səylə çalışmaq, əziyyət çəkmək, axtarışda olmaq lazımdır. Daimi özünü inkişaf etdirmək lazımdır.